Gördüyünüz kimi bax, tacı yəni sınıb. Bax, bolt açıldığına görə tac sınır. Baxın, tacı hər iki tərəfi sınıb. Hər iki tərəfdən sınıb. Sonra duralı sınıb. Baxın, dural hissəsi sınıb. Bütün paketi yanıb. Çünki həmin bu Porsche bir tərəfli belə yan ki, bir tərəfli dayandığına ona görə işləmir və vurur həm rezinləri cırır. Baxın, burada rezinləri cırıb konkret. Və bunu yankı saxladığına görə həm üçün paketi, həm də ikinin paketi yanır. Deməli, rezinlər və həmin bu dəmir də dəyişiləcək. Porsche dəmiri, iki paket friksiyonlar dəyişəcək, dural dəyişəcək və tacı dəyişəcək. İndi hal-hazırda arxa hissəsini açıb baxmışam, arxa hissəsində bir şey yoxdur. Yığıram təzədən yerinə. Hə, beyni üstündədir, baxın. Beyni qaralıb. Deməli, bunlar hamısı yuyulacaq, tərtəmiz olacaq. Yəni nataman sökəcəm, polnu söküb yuyacam. Ondan da əlavə indi bəzi hissələrinə də baxılacaq. Nəsə problem varsa, onu da aşkarlayıb təmir eləyəcəm. Yenisini əvəz eləyəcəm.